Öyrənsən bir məlumat verərim. Yaxı, kimsə ondan danışdı. Kimsə yaxınlaşdı. Bir məlumat hələyəsində verməyiblər bizə. Məlumat verək. Vəkil çıxdı, getdi. Bilirik. Məlumat verək biz danışmaqdan belə qorxur. Ümumiyyətlə nə yerdə qaldı? Elvinin vəziyyəti haqqında nə deyə bilərsiniz? Ümumiyyətlə bizi heç biri ilə buraxmırlar. Məhkəməni bağlı məhkəmələndilər və dedilər ki, olmaz, heç kimi içəri buraxmaq olmaz. Heç bir mənə deyir ki, mənim rəisim mənə tapşırır. Deyirəm qanunlara girəyəm. Deyir ki, rəis mənə tapşırır. Deyirəm rəisin qanun gedib evdə kiməsə deyərsən. Burada qanunla danışın. Bir dənə kağız göstərin ki, çəkmək olmaz. İçəridə idi siz? Mən içəri girdim, çıxdım, sənədlərimi təqdim elədim, götürmədilər. Yalnız vəkili buraxdı. Bəli. Bu həmin vəkil idi hansı ki, özü istəmişdi onu, yəni necə ailə tutmuşdu onu, amma icazə vermədi. Biz tutmuşduq bu vəkili, amma müstəntiq onu buraxmır deyəndə müstəntiqi şikayətləmişdi hakimə. Ağır cinayətlərdəki müstəntiq, adı familiyasını deyə bilərsiniz? Elvin İbrahimov. Elvin İbrahimov. Yararlı oldu, təmin olundu, təmin olunmadı şikayət. Yəqin ki, təmin olunmuyor. Bunlara dəqiq məlumat yoxdur, bilmirik. Biləcəyik, öyrənəcəyik, deyəcəyik. Yəni, proses başlamamışdır, bilirik. Evindən bağlı gəlmişik, bizi buradan çıxartdılar, zaldan sonra çıxartdılar. Yəni, nə deyib çıxardılar? Mənim dediyi kimi də, yəni bizə heç bir məlumat verilmədi. Yəni, zalda Elvinin məhkəməsi ilə bağlı heç bir icra nümayəndəsi bizə heç bir çıxıb məlumat vermədən bizi polis tərəfindən çıxartdılar bayraq. Yəni, hələ ki, qalmışıq da. Yəni ki, vəkil də çıxdı, getdi, proses də qutardı. Elvinlə hər hansı bir görüş olubmu ailə üzvləri ilə və ya bu və ya digər şəkildə hər hansı görüş, müraciət olubmu? Yalan deyərəm, bilmir. Atası bir dəfə görüşüb təzə gələndə, ondan sonra buraxmırlar, atasını da buraxmırlar, heç kim buraxmırlar. Vəziyyəti, ümumi vəziyyəti haqqında nə bilirsiniz? Ümumi vəziyyəti bizə işitdiklərimizə görə çox pisdir, amma yəni ki, gedib baş çəkəyana qoymurlar. Sizcə niyə vəkillərdən imtina eləyir? Vəkillərdən öz voliyasına heç kimdən imtina eləmir, onu buna məcbur edirlər. Amma onun əl yazması ilə bir məktub göstərdilər, sizcə o məktub özü mü yazın? Xeyr, heç birinin özü yazmayıb, öz voliyasına yazmayıb, hamısı məcbur edirlər. Bütün yazıları hamısı məcbur edirlər və moralinə ona çox işgəncə verirlər. Deyərdim ki, moralinə çox işgəncə verirlər, çeyim ona fiziki. Vəkilin adı nə idi, hansı şikayət vermişdi? Qanqa idi, Qanqa İbrahimov. Qanqa İbrahimov. Nə deyə bilərsiniz bugünkü proseslə bağlı? Olar, heç içəri buraxmadılar, xəbərimiz yoxdur. Vəkil də gedib ki, görməmişik. İndi yəqin ki, xəbəri çıxar. Başqa bir şey deyə bilmərəm. Heç kimi də buraxmadılar, içəri gitsəydi, heç olmasa xəbərimiz olar. Qaldı ki, də